Əməkdar artist Mütənət İskəndərli həmkarı Rəşad İlyasovun danışır musiqi verilişinin qonaq olub. Azinformas xəbər verir ki, eyni məhəllədə böyüyən və qonşu olduqlarını deyən sənətçilər indiki qonşuluqlardan gireyləniblər. Əvvəlki insanlarda saflıq, təmizlik var idi. Mahnılar da elə idi. Firuzə İbadova, Rəşad İlyasov, Nisə Qasımova, Şamu İsayev qonşu idik deyə Mütənət bildirib. İlyasov isə Anam hər zaman deyirdi ki, biz gör qonşuları idik. İnsanların birliyi var idi, sonra şəhər evinə köçdük. Oğlum deyir ki, qonşulara salam verdim, qəribə qarşıladılar. Deyirəm ki, oğlum, məhəllədə olan qonşuların istiliyi, bir-birinə olan münasibəti tamam başqadır. Keşməkeşli dövrdə yaşayırıq, hamı ehtiyat edir, öz əlimizdədir. Yenə qonşular bir olsa yaxşı olar, sözlərini əlavə edib. İskəndərdə isə, Bəlkə Bakı kəndlərində belə münasibətlər qalıb, amma əvvəlcə qonşuluqlar yoxdur, cavabını verib.